İngiltere'nin Bolton şehrinde baş tutan toy merasiminde maraqlı məqam qeydə alınıb. Big Az Kult Az'a istinadən xəbər verir ki, bu barədə Britaniya mətbuatı yazıb. Məlumata görə Caz Cahangir adlı şəxs öz toyuna tangla gəlib. Birmingham'dan Bolton şəhərinə gələn toy karvanına tangla qoşulan bəy mərasim zalına qədər yol boyu tangın üzərində rəqs edib.